Bakının Sabunçu rayonunda 46 yaşlı kişi küçədə iş yoldaşı olan qadına xəsarət yetirib. Hadisə ötən ilin avqustun 14-də Sabunçu rayonunun Ramana qəsəbəsi Şuşa şəhərciyində yerləşən adsız küçədə baş verib. Bakı şəhər sakini 1980-ci il təvəllüdlü Emil həmin gün səhər saatlarında iş yoldaşı Əsmərin ona qarşı nalayiq ifadələr işlətməsi səbəbindən aralarında yaranmış mübahisə zamanı qəsdən əli ilə onun üz nahiyəsinə bir dəfə vurub. Nəticədə qadına müxtəlif dərəcəli xəsarətlər yetirilib. Emil barəsində Cinayət Məcəlləsinin 128-ci qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham irəli sürülüb. İş üzrə ifadə verən Emil ittiham üzrə özünü qismən təqsirli bilib. O ifadəsində qeyd edib ki, təxminən 3 ildir süpürgəsi işləyir və xidmət ərazisi Sabunçu rayonu Ramana qəsəbəsi Şuşa şəhərciyində yerləşir. O bildirib ki, iş yoldaşı Əsmərlə münasibətləri normal olub. Avqustun 14-də qadın ona ərazini yaxşı təmizləmədiyini və zibillərin külək vasitəsilə onun sahəsinə keçdiyini deyib. Bu zaman aralarında mübahisə yaranıb və qarşı tərəfin nalayiq ifadələr işlətməsi səbəbindən onu itələyərək hadisə yerindən uzaqlaşıb. Sabunçu rayon məhkəməsinin hökmü ilə Emil aylıq qazancından 15% dövlət nəfinə tutulmaqla 6 ay müddətli islah işləri cəzasına məhkum edilib. Qeyd edim ki, adların şərti verilib.